Moldovanın paytaxtı Kişinevda ilk dəfə olaraq Moldova-Türkiyə-Azərbaycan biznes forumu keçirilib. Türkiyənin Moldovadakı səfirliyinin təşkilatçılığı ilə baş tutan tədbirə azərbaycanlı iş adamları da qatılıb. Bu, üç ölkənin biznes dairələrinin ortaq keçirdiyi ilk forumdur. Tədbirdə Azərbaycanın Moldovadakı səfiri Qütsi Osmanov, Türkiyənin bölgədəki səfiri Hulusi Kılıç da iştirak edib. Yeri gəlmişkən, yaxın aylarda Bakıda Moldova-Azərbaycan hökumətlərarası komissiyasının 4-cü iclası və biznes forum keçirilməlidir. Bu barədə isə Moldovanın ölkəmizdəki səfiri Georgi Leuka məlumat verib. Bu çərçivədə Bakıya elə sahələrin nümayəndələri gələcək ki, həm Azərbaycan, həm də Moldova üçün maraqlı olsun. Biz indi bu məsələlər üzərində işləyirik. Həm Azərbaycan, həm də Moldova şirkətlərinin tələbini, marağını araşdırırıq. Prioritet sahələr nəqliyyat dəhlizləri, ticarət dövriyyəsinin artması, energetika, kənd təsərrüfatı, investisiya və digərləridir. Azərbaycanda və Moldovada özəlləşdirmə proqramlarında iştirak da maraq doğurur. İyi, privatizasiya obyektov Azərbaycan və Moldova.